Qadın şahmatçılar, əziz xanımlar. Qadın şahmatçılar arasında ölkə çempionatına start verilib. Baş müqafa toğrunda 8 zəkə sahibi mübarizə aparır. Yarışın açılış mərasimində Azərbaycan Şahmat Federasiyasının prezidenti, FİD-in vitse prezidenti Mahir Məmmədov son illər Azərbaycanda qadın şahmatçıların həm komanda, həm də şəxsi yarışlarda qazandığı uğurlardan danışıb. Qurumun rəhbəri çempionatın maraqlı rəqabət şəraitində keçəcəyini bildirib çempionat 2 əlamətlər faktorla seçilə bilər. Bunlardan birincisi odur ki, eee çempionatda Azərbaycan yığıma komandasının demək olar ki bütün üzvləri oynayırlar. Çox ə, güclü bir heyət var. İkinci əlamətlər faktor mən deyə bilərəm ki, Azərbaycan qadın çempionatının mükafat fondu digər illərdən fərqli olaraq xeyli artıb. 1-ci turda ilk gedişi Federasiyanın prezidenti Mahir Məmmədovla Gənclər və İdman Nazirliyinin İdman şöbəsinin rəhbəri Elnur Məmmədov edib. Çempionatın açılış turunda Günnur Məmmədova Türkan Məmmədiyarovanı üstəyib. Göfər Beydullayeva Ayan Allahverdiyevanı mat qoyub. Xanimbalayeva Leman Haciyevanı məğlub edib. Sürətlə bitən yeganə oyunda isə Ülviyyə Fətəliyeva ilə Xəyalə Abdullah Xalı yarı bölüb. Gedidəki qadınlar arasında 31-ci Azərbaycan çempionatına mayın 23-də yekun vurulacaq.